Bismillahirrahmanirrahim. Elhamdülillah ala nimetit tevhid. Vessalatu vesselam alel mebu'usi rahmeten lil alemin. Ve ala alihi ve ashabihi. Ve men tebiyehum bi ihsanin ila yevmiddin. Amma ba'd. Mühterem Müslümanlar. İlk önce siz salamlayıram. Esselamu aleykum ve rahmetullahi ve berekatuh. Amma sonra bugünkü dersimiz inşallah Allah'ın izniyle Ehl-i Sünnet vel Cema'nın imamı İmam Ahmed İbni Hanbel'in Üsulü Sünnet kitabının şerhinin devamı üzere olacaktır. Geçen dersimizde biz 8. derste Kur'an'ın Allah'ın kelamı olması və məxluq olmaması barədə məsələni götürmüşdük və indi inşallah Allahın izni ilə qaldığımız yerdən kitabın şərhinə davam edirik. Bundan sonra müəllif Əhl-i Sünnə vəl Cəmaanın imamı İmam Əhməd İbni Hənbəl rahimahullah, Allah ona rəhmət etsin, sözünə davam edərək demişdir ki, Əl-İmanu bir-ru'yəti yəuməl-qiyamə. Qiyamət günü rüyətə iman etmək, yəni qiyamət günü möminlərin uca Allahı görməsinə iman etmək mövzusudur. Vəl-İmanu bir-ru'yəti yəuməl-qiyamə kəmə rüviyənin Nəbi sallallahu aleyhi ve sellem minəl əhədisi səhəh. Müəllif demişdir ki, qiyamət günü möminlərin Allahı görməsinə iman etmək necə ki bu barədə Peyğəmbər sallallahu aleyhi ve selləmdən səhih hədislərdən rəvayət edilmişdir ki, yəni bu məsələnin dəlilləri ondan rəvayət edilmişdir. Əhl-i sünnə vəl cəmaa möminlərin qiyamət günü Allahı görməsi barədə icma etmişlər və bunun dəlilləri Qur'an, sünnə və sələflərin icması ilə sabitdir. Əhl-i sünnə vəl cəmanın uca Allahı görmək barədə olan eytiqadı budur. Əhl-i sünnə vəl cəmaat eytiqad etmişlər ki, dünyada Allahı görmək mümkün deyildir. Necə ki, uca Allah Musa aleyhisselamın onun yəni tələbinə verdiyi ki, Allahı görmək tələbinə verdiyi cavabda uca Allah demişdir ki, lən tərani məni heç zaman yəni görməzsən, məni görə bilməzsən. Əl-Əraf surəsi 143-cü ayədə uca Allah bunu demişdir. Həmsinin Peyğəmbər sallallahu aleyhi ve sellemin dəccalı vəsf etdiyi hədisdə, uzun bir hədisdə demişdir ki, bəs innakum lən tarav rabbakum hətta təmutu. Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir ki, şübhəsiz ki siz hətta ölənə qədər Rəbbinizi görə bilməzsiniz. Bu hədisi Ubadə ibn Samitin hədisidir ki, Şeyx Albani rahimahullah Səhihul Cami kitabında 2459 sayılı rəvayətdə bu hədisi səhihləmişdir. Hədis də ayəni şərh edir və ona dəlalət edir ki, bəs görməyin, yəni uca Allahı görməyin mümkün olmaması hətta ölümə qədərdir, yəni insanların ölməsinə qədərdir. Amma axirətdə isə möminlərin uca Allahı görməsi barədə olan dəlillər dediyimiz kimi Qur'an, sünnə və sələfin icması ilə sabitdir. Amma Qur'andan dəlili, birinci dəlil uca Allahın
El-Qiyame suresinin 22-23. Ayələridir ki, Uca Allah demişdir ki, Vucuhun yevmeyzin nadira ila rabbihe nazira. Uca Allah demişdir ki, o gün neçə-neçə üzlər nurlanacaq və öz Rəbbinə baxacaqlar. El-Qiyamət surəsi 22-23. Ayələr. Bu ayələr də açıq aydın bəyan edir ki, yəni o gün, o gündən də məqsəd, yəni qiyamət günüdür. Arasat meydanında, məhşər meydanında, Arasat təpəsində möminlər uca Allahı görəcəklər, lakin kafirlər Allahı görmək nemətindən məhrum olacaqlar, necə ki qabaqda gələcəkdir. Həmsinin başqa bir ayədə ikinci dəlil olaraq Quran-ı Kərimdən Yunus surəsi 26-cı ayədə uca Allah demişdir ki, Lillədinə əhsənul husnə və ziyadə. Uca Allah demişdir ki, yaxşı iş görənlər üçün ən yaxşısı cənnət və bundan da üstünü Allahı görmək vardır. Peyğəmbər sallallahu əleyhi və səlləm bu ayədəki və ziyadə kəlməsini qiyamət günü möminlərin əziz və cəlil olan Allaha baxması kimi olaraq vəsf etmişdir və ya təfsir etmişdir. Möminlərin qiyamət günü uca Allahı görməsi barədə olan Qurandan dəlillərin üçüncüsü uca Allah Əl-Mutaffifin surəsi 15-ci ayədə kafirləri vəsf edərkən demişdir ki, Kəllə innəhum ən Rabbihim yəvmə izin ləməhcubun. Xeyr, şübhəsiz ki, onlar ilə, onlar Rəblərindən o günü pərdələnəcəklər, yəni onlar ilə Rəbləri arasında pərdə olacaqdır və onlar qiyamət günü Rəblərini görə bilməyəcəklər. Əl-Mutaffifin surəsi 15-ci ayə və bu ayənin də təfsirində qeyd olunur ki, yəni burada qeyd olunanlar, yəni bu ayədə zikr olunanlar, bunlar kafirlərdir, hansılar ki, qiyamət günü, o günü, yəni uca Allahı möminlər gördüyü zaman onlar ilə Rəbbləri arasında pərdə olacaqdır ki, kafirlər əziz və cəlil olan Allahı görmək haqqından və ya nemətindən məhrum olacaqlar. Beləliklə, yəni, möminlərin qiyamət günü uca Allahı görməsi barədə Qurandan olan dəlillər 3 dəlildir. Birincisi, Əl-Qiyamə surəsi 22-23-cü ayələr, ikincisi, Yunus surəsi 26-cı ayə və üçüncüsü, Əl-Mutaffifin surəsi 15-ci ayə. Amma, möminlərin qiyamət günü Allahı görməsi barədə sünnədən olan dəlillərə gəlincə, ilk öncə onu qeyd edək ki, bu barədə dəlillər olduqca çoxdur. Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətində bu səbəbdən biz müxtəsər olaraq yalnız onlardan bəzilərini qeyd edəcəyik. Bir şeyi də qeyd edim ki, möminlərin qiyamət günü axirətdə uca Allahı görməsi iki qisimdir və ya iki cür olacaqdır, iki vaxta olacaqdır daha doğrusu. Birincisi, ayələrdə qeyd edildiyi kimi, bu, yəni qiyamət günü məhşər meydanında, Arasat təpəsində olacaqdır ki, bunun da dəlili yuxarıda qeyd etdiyimiz Əl-Qiyamə surəsinin 22-23-cü ayəsidir. Orada deyir ki, Vucuhun yevmeyzin nadira. O gün, yəni neçə-neçə üzlər nurlanacaqdır. Yəni o gün dedikdə, burada qəst məhz insanların və cinlərin məhşər meydanına toplandığı gündür ki,
O gün müsəlmanlar Ərasat təpəsində toplanacaqlar, cəmlənəcəklər və ikinci görmək isə artıq cənnətdə olacaqdır ki, necə ki, indi zikr edəcəyimiz hədisdə qeyd olunur. Birinci hədisdə hansı ki, Suheybdən radiyallahu anhu rəvayət edilmişdir. Ən Suheybin qalə nəbi sallallahu aleyhi ve sellem izə dəxələ əhlül cənnəti cənnətə qalə yəqulullahu təbərəkə və tealə turidunə şeyən əzidukum fəyəqulunə ələm tubiyəddi vücuhəhə ələm yudxilnəl cənnətə və tunəccinə minən nəri qalə fəyəkşifu l-hicəbə fəmə ətu şeyən əhəbbə iləyhim minən nazar ilə Rabbihim əzzə və cəl sümmə tələ həzil ayə lilləzinə əxsənul xusnə və ziyadə. Suheybdən Allah ona rəhmət etsin rəvayət etmişlər ki, demişlər ki, Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir ki, cənnət əhli cənnətə daxil olduğu zaman uca və təbarək Allah Təbarək və Teala Allah deyəcəkdir ki, siz daha artıq bir şey istəyirsinizmi? Onlar deyəcəklər ki, məgər bizim üzlərimiz ağarmadımı və cənnətə daxil olmadığımı və cəhənnəmdən qurtulmadığımı deyəcəklər və bunun üzərinə deyiləcəkdir ki, hicab açılar və əziz və cəlil olan Rəblərinə baxmaqdan onlara daha istəkli bir şey heç verilməmişdir. Və sonra Peyğəmbər sallallahu və səlləm ayəni oxuyur ki, hansı ki ayədə deyilir ki, yaxşı iş görənlər üçün ən yaxşısı cənnət və bundan da üstünü Allahı görmək ziyadəsi veriləcəkdir. Yunus surəsi 26-cı ayə. Bu hədisi İmam Müslim Səhih kitabında 297 salı rəvayətdə, İmam Ət-Tirmizi Sünən kitabında 2552 və 3105 salı rəvayətdə, İmam İbn-i Məcə Sünən kitabında 187 salı rəvayətdə rəvayət etmişlər. Sünnədə olan dəlillərdən ikincisi Cərir ibn Abdullah'dan rəvayət edilmişdir, demişdir ki, Cərir ibn Abdullah qala nəbiyyü sallallahu aleyhi ve sellem innəkum sətərauna rabbakum iyyənə. Cərir ibn Abdullah'dan Allah ondan razı olsun rəvayət edilmişdir, demişdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, şübhəsiz ki, siz Rəbbinizi öz gözlərinizlə görəcəksiniz. Bu hədisi İmam Əl-Buxari Səhih kitabında 7435 sayılı rəvayətdə rəvayət etmişdir. Sünnədə olan dəlillərdən üçüncüsündə həmçinin Cərir ibn Abdullah'dan rəvayət edilmiş hədisdə deyilir ki, Ən Cərir ibn Abdullah qala xərəcə aleynə Rasulullah sallallahu aleyhi ve sellem leylətəl bədri fəqala innakum satarauna rabbakum yawməl qiyaməti kəmə tarauna hədə lə tudamuna fi rüyyəti. Cərir ibn Abdullah'dan rəvayət edilmişdir, demişdir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ay bədirləndiyi bir gecədə bizim yanımıza çıxdı və dedi ki, şübhəsiz ki, siz qiyamət günü Rəbbinizi görəcəksiniz və sizin görməyinizin qabağını heç bir şey kəsəməz, yəni heç bir şey örtməz və heç bir şey mane olmaz. Yəni, nə cür nə ki, bu ayı gördüyünüz kimi
hansı ki onu görməyə heç bir şey mane olmur. Həmsinin Rəbbinizi də qiyamət günü o cür, bu cür görəcəksiniz. Bu hədisi İmam Əl-Buxari Səhih kitabında 573 sayılı rəvayətdə, həmsinin 7436 sayılı rəvayətdə, İmam Müslim Səhih kitabında 633 sayılı rəvayətdə, İmam Əbu Davud Sünən kitabında 4729 sayılı rəvayətdə, İmam Ət-Tirmizi Sünən kitabında 2551 sayılı rəvayətdə, İmam İbn Məcə Sünən kitabında 177 sayılı rəvayətdə və başqa mühəddislər bu hədisi rəvayət etmişlər. Möminlərin qiyamət günü uca Allahı görməsi barədə sünnədə olan dəlillərdən dördüncüsündə Əbu Hüreyrədən rəvayət olunmuş hədisdə deyilir ki, Ən Əbi Hüreyrətə ənnənnəsə qalu ya Rasulallah həl nərə Rabbənə yəvməl qiyamə fəqalə Rasulullah sallallahu aleyhi ve sellem həl tudarruna fil qəmeri leylətil bədri qalu lə ya Rasulallah qalə fəhəl tudarruna fil şəmsi leysə dunəhə səhəb qalu lə ya Rasulallah قال فإنكم ترونه كذلك. Əbu Hüreyrədən Allah ondan razı olsun rivayet edilmiş hədisdə deyilir ki, insanlar Peyğəmbər sallallahu əleyhi və səlləmə müraciət edərək dedilər ki, ey Allahın rəsulu, qiyamət günü biz Rəbbimizi görəcəyikmi? Bunun üzərinə Peyğəmbər sallallahu əleyhi və səlləm sual ilə cavab verdi və dedi ki, ay bədirlənmiş olduğu zaman onun qabağını bir şey kəsərmi? Yəni görülməsinə, görsənməsinə maneçilik törətmək üçün bir şey kəsərmi? Dedilər ki, yox, ey Allahın rəsulu. Sonra Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, bulud olmayan bir halda günəşin qabağını bir şey kəsərmi? Yəni günəşi görməyə mane olan bir şey olarmı? Dedilər ki, yox, ey Allahın rəsulu. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bunun üzərinə dedi ki, bəs şübhəsiz ki, siz həmçinin belə görəcəksiniz. Yəni, siz qiyamət günü Rəbbinizi bu cür görəcəksiniz ki, yəni sizin görməyinizə heç bir şey manəçilik törətməyəcək. Bu hədisi İmam Əl-Buxari Səhih kitabında 6573 və 7437 sayılı rəvayətdə, həmçinin İmam Əhməd Əl-Müsnəd kitabında 7717, 7927, 10906 və 11127 sayılı rəvayətdə rəvayət etmişlər. Görüldüyü kimi bu barədə sünnədə rəvayətlər çoxdur və bu səbəbdən biz, yəni müxtəsər olsun deyənə, bu səbəbdən biz yalnız 4 hədisi qeyd etməklə kifayətlənirik. Amma qiyamət günü möminlərin uca Allahı görməsi barədə icmadan dəlilə gəlincə, Şeyxülislam İbn-i Teymiyyə rahiməhullah bu barədə sələfin İcma etdiyini qeyd edərək demişdir ki, qalə Şeyxülislam İbn-i Teymiyyə rahiməhullah əcma-u sələf, sələfil ümmə və əyimmətuhə alə ənil mümininə yaraunallah bi əbisarihim fil əxirə. Şeyxülislam İbn-i Teymiyyə Allah ona rəhmət etsin demişdir ki, ümmətin sələfləri və imamları icma etmişlər ki, möminlər ahirətdə uca Allahı gözləri ilə görəcəklər. Şeyxülislam İbn-i Teymiyyə Məcmul Fətava kitabı 6-cı cild 512-ci səhifədə bunu
qeyd etmişdir. Beləliklə, görüldüyü kimi, qiyamət günü möminlərin uca Allahı görməsi barədə dəlilləri zikr etdik və bu barədə həm Qurandan, həm Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsindən, həmçinin sələflərin icmasından olan dəlilləri qeyd etdik və beləliklə, yəni bu mövzunu belə tamamlayarıq ki, tamamlamaq mümkündür ki, yəni qiyamət günü möminlər uca Allahı görəcəklər və bu böyük bir nemətdir. Necə ki və qiyamət gününün necə deyərlər ən böyük nemətidir. Necə ki İmam Əhməd rəhmətullahi aleyh demişdir ki, bu dünyanın ən böyük neməti İslam dinidir, axirət gününün isə ən böyük neməti möminlərin uca Allahı görməsi nemətidir. Bundan sonra müəllif sözünə davam edərək demişdir ki, və ənnən nəbiyyə sallallahu aleyhi və səlləm qad rəə rabbəh فَإِنَّهُ مَعْصُورٌ أَنْ رَسُولِ اللَّهِ صَلَّرَ وَسَلَّمْ صَحِيْهُنْ Müəllif demişdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm artıq Rəbbini görmüşdür və bu Peyğəmbər sallallahu aleyhi və səlləmdən rəvayət olunan səhih xəbərlər ilə əsərlər ilə sabitdir. Yəni, burada da müəllif Rahimahullah, İmam Əhməd Rahimahullah Peyğəmbər sallallahu aleyhi və səlləmin Mərac'a getdiyi zaman səmaya Allah subhanahu taalanın nəzdinə qalxdığı zaman ərşə qalxdığı zaman uca Allahı görməsinə işarə edir və bu barədə sələf arasında ixtilaf vardır. Və bu mövzunu inşallah davam etdirəcəyi müəllifin bu barədə olan sözünü tam zikr etdiyidən sonra. Və bundan sonra müəllif deyir ki, rəvayətləri gətirir və deyir ki, Ravahu Qatada ən İkrimə ən İbn Abbas və Ravahul Hak və Ravahul Həkəm İbni Əbən ən İkrimə ən İbn Abbas və Ravahu Əli İbni Zeyd ən Yusuf İbni Mihran ən İbn Abbas vəl hədisu indənə alə zahirihi kəmə cəə ənin nəbiyyə sallallahu aleyhi və səlləm vəl kəlamu fihi bidətun və ləkin nü'minu bihi kəmə cəə alə zahirihi və lə nunaziru fihi əhədə. Bundan sonra müəllif məsələni qeyd etdikdən sonra İbn Abbasdan gələn rəvayətlərin yollarını qeyd edir və deyir ki, bu rəvayəti rəvayət etmişdir, yəni bu məsələ rəvayət edilmişdir Qatadədən, o da İkrimədən, o da İbn Abbasdan olan rəvayətlə, yəni bu rəvayətin birinci yoludur və həmsinin Əl-Həkəm İbni Əbən İkrimədən, o da İbn Abbasdan olan rəvayəti bu rəvayətin ikinci yoludur, İbn Abbasdan gələn rəvayətin və üçüncü yolu da həmçinin bunu rəvayət etmişdir Əli İbni Zeyd Yusif İbni Mihrandan, o da Abdullah İbn Abbasdan rəvayət etmişdir ki, bu hədisin üç yolunu müəllif İmam Əhməd bu yerində kitabın qeyd edir və bundan sonra deyir ki, bizim nəzdimizdə hədis zahiri üzrədir. Necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən gəlmişdir və bu barədə danışmaq bidətdir. Lakin biz ona iman edirik necə ki, zahiri üzrə gəlmişdir və onunla və bu barədə yəni heç kimlə münaqişə etmirik. Bax belə, müəllif sözünü bu cümlə ilə tamamlayır və bu da İmam Əhmədin və
ümumiyyətlə sələflərin mövqeyini ifadə edir və bu da şübhəsiz ki, bu məsələdə sələflər ixtilaf etmişlər və ixtilafın da səbəbi Peyğəmbər sallallahu əleyhi və səlləmin görüb görməməsi məsələsidir. Yəni qiyam Mərazda, Məraza qalxarkən Allah Subhanahu taalanı görüb görməməsi məsələsidir. Lakin İbn Abbasdan gələn rəvayətə görə ki, İmam Əhməd də ona işarə edirdi. Peyğəmbər sallallahu əleyhi və səlləm Rəbbini görmüşdür. Lakin Həzrət Ayşədən gələn rəvayətdə isə bu inkar olunur. Hətta kim belə desə, onun yalan dediyi qeyd olunur. Və əslində biz bu rəvayətləri tutuşdursaq və görərik ki, əslində bu məsələdə ziddiyyət yoxdur. Çünki sadəcə Abdullah İbn Abbasın Abbas deyəndə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Mərazda Rəbbini görmüşdür. Burada qəsdi, yəni Rəbbinin nurunu görmüşdür. Yəni Rəbbin zatını görməsini qəsd etmir. Və bunu deyərkən şübhəsiz ki, Abdullah ibn Abbas Peyğəmbər sallallahu əleyhi və səlləmin bu barədə olan sözlərinə istinad etmişdir və bu səbəbdən bu cür demişdir. Və Peyğəmbər sallallahu əleyhi və səlləm ola bilsin ki, etdiyi bu barədə olan təfsiri Abdullah ibn Abbasa gəlib çatmamışdır. Və bu səbəbdən, yəni Allahın nurunu, o parıltını, işartını görməsini Allahı görməsi kimi vəsf etmişdir. Yəni Allahın zatını görməsi kimi vəsf etmişdir. Lakin Həzrət Ayşə radiyallahu anhanın dedikləri isə həqiqətə daha uyğundur. Çünki deyəndə ki, yəni Rəbbini görməmişdir, yəni Rəbbin zatını görməmişdir, qəsd odur. Və bu səbəbdən də, yəni hər iki rəvayət əslində bir-birinə, hər iki rəy bir-birinə zidd deyil. Sadəcə bu məsələnin təfsilata ehtiyacı vardır. Abdullah İbn Abbasın rəvayəti ki, hansı ki, deyilir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Rəbbini görmüşdür. Bu, yəni ona dəlalət edir ki, yəni Rəbbin nurunu görmüşdür, Rəbbin zatını deyil, yəni Allahın zatını deyil və Həzrət Ayşə radiyallahu anhanın da Rəbbi görməsini inkar etməsi barədə olan hədisdə, rəvayətdə məhz Allahın zatını görməsini inkar edir. Lakin Allahın nurunu görməsini inkar edilmir. Və bu səbəbdən də əslində bu məsələdə heç bir ixtilaf yoxdur. Sadəcə məsələnin daha aydın olması üçün təfsilata ehtiyac vardır və təfsilat da buna dəlalət edir ki, yəni Allah Subhanahu taala Rəbbini görməmişdir. Çünki yuxarıda qeyd etdiyimiz hədisdə də hansı ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, hətta ölənəcən sizdən heç kim Rəbbini görə bilməz və bu sıraya təbii ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin özü də daxildir ki, yəni ölüm gələnə qədər Rəbbini kimsə görə bilməz. Və bu hədis də məhz Dəccalın gəlişin zamanı, yəni gəlişinin vəsf edilməsi zamanı deyilən bir hədisdir. Çünki Dəccal gələcəkdir dünyaya insanlar yaşadığı zaman və ilahlıq iddia edəcəkdir və deyəcəkdir ki, mən sizin Rəbbinizəm. Və bunu rədd etmək üçün Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisi demişdir, irad etmişdir və sonunda da hədisin, yəni uzun bir hədisdir, hədisin sonunda deyir ki, sizdən yəni heç bir kəs ölüm ona gələnə qədər, ölməyənə dək, yəni Rəbbini görə bilməz. Və bu, təbii ki, bu hökmün altına Peyğəmbər sallallahu əleyhi və səlləmin özü də daxildir ki, yəni Rəbbini, ölüm gələnə qədər Rəbbini kimsə görə bilməz ki, və bu da, yəni ona dəlalət edir ki, yəni Abdullah İbn Abbasın rəvayəti ki, hansı ki, orada deyilir ki,
Peygamber sallallahu aleyhi ve sellem Rəbbini görmüşdür. Bundan məqsəd Rəbbin zatını görməsi deyil, Rəbbin nurunu görməsidir. Ki bu da səhihdir və İmam Əhmədin də sözü buna dəlalət edir ki, yəni biz hədisi, bizim nəzdimizdə hədis zahiri üzrədir, nə cürnə ki Peyğəmbər sallallahu aleyhi ve selləmdən gəlmişdir. Bu məsələdə, yəni Peyğəmbər sallallahu aleyhi ve selləmin miracda Rəbbini görməsi barədə olan məsələyə aydınlıq gətirən Əbu Zərin rəvayətidir ki, bu məsələyə aydınlıq gətirir və ixtilafı demək olar ki, çözür. Necə ki, İmam Müslim və başqalarının Əbu Zərdən etdiyi rəvayətdə deyilir ki, deməli, Abdullah ibn Şəqiq rəvayət edir, Əbi Zərdən demişdir ki, Ən Abdullah ibn Şəqiq, Ən Əbi Zər, qala, səəltu Rasulullah sallallahu aleyhi ve sellem, həl rəəyt rəbbukə, qala, nurun ənni ərəh. Abdullah ibn Şəqiqdən rəvayət edilmişdir, o da Əbu Zərdən, Əl-Ğifaridən rəvayət etmişdir, demişdir ki, Peyğəmbər sallallahu aleyhi ve selləmə sual etdim və soruşdum ki, Rəbbini gördünmü? Bunun üzərinə Peyğəmbər sallallahu aleyhi ve selləm dedi ki, mən nuru gördüm. Bu hədisi İmam Müslim Səhih kitabında 291 sayılı rəvayətdə, İmam Ət-Tirmizi Sünən kitabında 3282 sayılı rəvayətdə, İmam Əhməd Əl-Müsnəd kitabında 21392 sayılı rəvayətdə, həmçinin 21527 sayılı rəvayətdə rəvayət etmişlər. Görüldüyü kimi Əbu Zərin hədisi bu məsələni çözür və bu məsələnin, yəni Abdullah ibn Abbasdan gələn rəvayəti təfsir edir və aydınlaşdırır ki, yəni Peyğəmbər sallallahu aleyhi ve sellem deyəndə ki, yəni Rəbbini görmüşdür, bundan qəsd, yəni Rəbbinin nurunu görmüşdür. Bu səbəbdən də Əbu Zərin rəvayəti bu məsələyə aydınlıq gətirir və ixtilafın çözülməsinə səbəb olur. Beləliklə bu dərsimizi burada tamamlayırıq və bugünkü dərsimizdə biz qiyamət günü möminlərin uca Rəbbini görməsini, həmçinin Peyğəmbər sallallahu aleyhi ve sellemin miracda Rəbbini görməsi məsələsini götürdük və sonda uca Rəbbimiz Allaha həmd-i sana edirəm və Peyğəmbərimiz Muhammed sallallahu aleyhi ve selləmə, onun əhli beytinə, bütün sahabələrinə və qiyamətə qədər gözəl biçimdə onların yoluna tabi olanların üzərinə Allahın salavatı və salamı olsun. Əs-salamu aleykum və rəhmətullahi və bərəkətuhu.